Bakıda dəhşətli hadisə baş verib. Sferas xəbər verir ki, bu barədə Medianews az saytına məlumat daxil olub. Məlumatda qeyd olunur ki, 15 aprel 2023-cü il tarixində saat 3 radələrində Suraxanı rayonu Hövsan qəsəbəsində Ballı marketi ilə üzbə-üz yolu keçərkən Mercedes markalı maşının sürücüsü 1988-ci il təvəllüdlü Nadir Hüseynov piyadanı 17-si 10-cu ayı 1988-ci il təvəllüdlü Vəliyev Ramili Aydın oğlunu yolu keçərkən maşınla vurub. Şikayetçi daha bildirib ki, sürücü hadisə yerindən qaçıb. Zərər çəkmiş şəxs Sabunçu rayon 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilib və vəziyyəti ağırdır. Onun iki ayağı sınıb, kəllə beyin travması alıb. Şikayetçi onu da iddia edir ki, həmin sürücü hadisə yerindən qaçarkən başqa bir piyadanı da vurub. Daha sonra evinə gedirək intihar edib. Şikayetçi bu məlumatın onlara polis tərəfindən verildiyini deyib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev sorğuya cavab olaraq bildirib ki, aprelin 15-i saat 3:40 radələrində Nadir Hüseynov idarə etdiyi Mercedes markalı avtomobillə yolun kənarında dayanan Vəliyevi vuraraq hadisə yerindən uzaqlaşıb. Nəticədə piyada hər iki ayağının sınığı və kəllə beyin travması ilə xəstəxanaya yerləşdirilib. Sürücü Hüseynov isə hadisədən sonra yaşadığı ünvana gedərək özünə qəsd edib. Araşdırma aparılır.